Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasım el Mustafa Muhammed. Ve ala ehli beytihi attayyibin attahirin elmasumin elmukerremin suyum elhucceh begiyetillah fil eradin ruhi ve ervahul alemin litturabi mekdemihil fida ve la'natullah ala e'daihim ecma'in minel an ila qiyami yevmiddin e'udu billahi mineşşeytanirracim rabbi şirahli sadri ve yessirli emri وَاَحْلُ الْعُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي. Şam-ı Garibandı. İmam Hüseyin Aleyhisselam'ın Şam-ı Garibanına toplaşmışıq. 10 gecədə elədiyimiz söhbətlər bugün yekunlaşır. İnşallah növbəti məclisimiz sabah yox birisi gün İmam Hüseyin Aleyhisselam'ın üçü münasibəti ilə keçiriləcək. Məsciddə İmam Hüseyin'in 7-si mərasimi keçirilməyəcək. Bir də inşallah qismət olsa imamın 40-ı ərbəyin mərasimi də inşallah keçiriləcək. Onun da vaxtı əlavə olaraq deyiləcək. Sabah yox birisi gün axşam saat 8-də inşallah İmam Hüseyin əleyhissalamın 3-ü və İmam Səccad əleyhissalamın şəhadət günü münasibəti ilə həmişəki kimi məsciddə mərasim keçiriləcək. İctimai İslahat uğrunda bir çox mübarizələr olub. İmam Hüseyin Aleyhisselamın mübarizəsinin bir cəhəti də bundan ibarətdir ki, İmam Hüseyin Aleyhisselam ictimai islahat uğrunda mübarizəyə qalxdı. Və bunu mən özümdən demirəm, bu İmam Hüseyin Aleyhisselamın öz sözüdür. Özünə istinadən bunu deyirəm ki, İmam Hüseyin əleyhissalam ictimai islahat uğrunda mübarizə apardı və canından keçdi. Qardaşı Muhammed Hənəfiyyəyə yazdığı məktubda ki, öz məramını bəyan eləyir, İmam Hüseyin Aleyhisselam buyurur ki, İnni ləm əxruc əşram vələ bətra vələ mufsidən vələ zalimə vələ zulmə və innəmə xərəctu litələbil islah fi ümməti cəddi. Buyurur, mən azğınlıq, mənfəət, fəsad və zülm etmək üçün mübarizəyə qalxmadım. Mən cəddim Peyğəmbərin ümmətini islah eləmək üçün mübarizəyə qalxdım. Mənim mübarizəmin ictimai baxımdan qayəsi, məqsədi cəddim Peyğəmbərin ümmətini islah eləməkdir. Cəddim Peyğəmbərin ümmətini öz yoluna qaytarmaqdır. Bu bir islahat hərəkatıdır. Amma bu islahat hərəkatının özünə məxsus bir konsepsiyası var. Və bu konsepsiya Qurandan qaynaqlanır, ilahi təlimlərdən qaynaqlanır. Bu bir ictimai konsepsiyadır, amma mənəviyyatdan qaynaqlanır. Kökü insan mənəviyyatına qayıdır. Bu mübarizə əslində daxili bir mübarizədir. Daxili mübarizədir. Bunun təzahürü Kərbəlada olan hadisədir. Kərbəla hadisəsi baş verməmişdən öncə hər bir Kərbəla şəhidinin içində, daxilində bir Kərbəla döyüşü baş vermişdi.
Bu elə bir islahat hərəkatıdır ki, xaricdəki yezidə qalib gəlməmişdən öncə daxildəki yezidi məğlub eləməlisən. Bu hərəkatın əsas mesajıdır, əsas sözüdür. İnsan daxilində Kərbəla savaşı gedir. Ağıl İmam Hüseyndir, təsəvvür elə. Nəfs Yezid'dir. İnsan daxilindəki Yezid'i məğlub etməsə, xaricdəki Yezid'ə heç nə eləyə bilməz. Bu İmam Hüseyn Aleyhisselamın ictimai islahatının başqa mübarizələrdən bu islahatı fərqləndirən əsas cəhətdir, ən önəmli cəhətdir. Və bütün peyğəmbərlərin də yolu budur. Musa aleyhisselam Fironu məğlub etməmişdən öncə içindəki Fironu məğlub eləmişdi. Odur ki, Firona qələbə çala bildi. İbrahim aleyhisselam Nəmrudu məğlub etməmişdən öncə içində olan Nəmrudu məğlub eləmişdi. Daxili bütləri yıxmadan o bütləri yıxmaq mümkün deyildi. Hər bir Kərbəla şəhidi daxili mübarizədə qalib çıxmışdı. Bax, bunu yaddan çıxartmayın. Bu, bugünkü dərsimiz olsun. Şam-ı Qəribanda iki məclislər yekunlaşır. Bunu mən xüsusi vurğu ilə deyirəm. Kərbəla şəhidinin hər biri daxili mübarizənin qalibiydi. Daxili Yezidi məğlub etdiyidən sonra fərqi yoxdur. Sən döyüş meydanında ölürsən ya öldürülürsən, hər halda qalibsən. Bu mütləq qələbədir. Daxili məsələni həll eləyəndən sonra, daxilivi islah etdiyidən sonra sənin ictimai mübarizən bəhrə verir, nəticə verir. Bu İmam Hüseyn Əleyhisselamın ən əsas sözlərindən biridir bizlərə. Odur ki, İmam Hüseyn əleyhisselama əvvəl gündən belə insanlar lazım idi. İmam Hüseyn əleyhisselam tikanların arasından gülləri seçir, bir-bir ayırır. Məkkədə çıxış eləyir, Məkkədən çıxmamışdan qabaq. Buyurur, fəmən kənə bazilən fina muhcətəhu muvəttinən alə liqaillah nəfsə fəliyərxəl məana inni rahilun musbixən inşaallah. Buyurur, kim ürəyinin qanını bizim yolumuzda Allaha qovuşmaq üçün hədiyyə eləmək istəyirsə, bazilən muhcətəhu, ürəyinin qanını bizə hədiyə vermək istəyirsə, mən sabah çıxıram inşallah, gəlsin bizlə gedək. Əvvəldən elan eləyir, kim buna mənəvi baxımdan hazırdırsa, gəlsin, mən yola düşürəm. Bəziləri hələ başa düşmür məsələ nədir. Elə bilir, bu da başqa davalardandır. Dəlib qoşulurlar İmam Hüseynə. Mahiyyətin başa düşmür, nə baş verir. Tarixi, ən həssas tarixi məqamdır. Yaradılışdan bugünə qədər ikinci belə hadisə baş verməyib. Bu barədə çox danışmışıq. Xüsusi istisna bir vəziyyətdir. Allah bir səhnə qurub. Bunlar başa düşmür. Bunlar elə bilir, bu dava da başqa davalardandır. Gəlib qoşulurlar. İmam görür, yox, bu adamların içində həmin o tələblərə cavab verənlər azdır. Odur ki, yolda dəfələrlə ələydən keçirdir. Sanki istəyir, sanki yox, istəyir o hazırlığı olmayanları özündən uzaqlaşdırsın. Bu yandan tərəfdar toplayır, bu yandan ələydən keçirib özü uzaqlaşdırır. Dəfələrlə yolda deyir ki, bilin ki, bu karvan canından keçənlərin karvanıdır. Candan keçmək üçün Allah yolunda, candan keçmək üçün gərək nəfsü əzəsən, o adamlar lazımdır mənə. Bunu demir birbaşa, bu adamlar lazımdır. Amma elə danışır ki,
o lazımsız adamlar ayrılır, yolda ayrılır, çıxır gelir. Öz işinin dalıcan. Keçen dəfə dedim, bəzisinin imkanı olmur, imam pul da verir ki, bu da yol pulun çıx get. Ki bu hərəkatı körrama, bu Allah'ın bir təqdiridir. Bunu bulaşdırma. Onları özündən uzaqlaşdırır. Axırıncı ələkdə Aşura gecəsiydi, dünən gecə danışdıq. Və çox da eşitmişsiniz. Şükür Allah'a ki, çox eşitmişsiniz bu arada. Axırıncı dəfə ələkdən keçirdir, bəzi tarixçilər səhv olaraq. Nasihut Təvarix kitabı var, orada yazılıb, sonra da dillərə düşüb ki, bəziləri getdi Aşura gecəsində, işıq söndü. Belə şey olmayıb tarixdə. Aşura gecəsi artıq ən xalis insanlar qalmışdı və bir nəfər də İmam Hüseyni tərk eləmədi. Mötəbər tarix bunu deyir. Heç kəs İmam Hüseyn əleyhissalamı tərk eləmədi, hamısı İmam Hüseynin yanında qaldı. Qalandan sonra onda tərifini dedi səhabələrinin. Dünən dedim. Buna oxşar sözlər neçə dənə nəql olunub? İnni la ə'ləmu əshabən xeyran və əvfa min əshabi. Öz səhabəmdən üstün və vəfalı səhabə tanımıram. Və əhl-i beytimdən də üstününü tanımıram. Yəni siz seçildiniz. Nə peyğəmbərin sizin kimi səhabəsi vardı, nə Əlinin, nə Həsənin, nə heç kəsin. Hüseynin səhabələri fəzilət baxımından hamısından ayrıldı, seçildi. Peyğəmbər özü hamıdan üstündü. Amma əshabının içində nə qədər zəif insanlar var idi. Keçən illərdə demişəm, Uhudda deyirdi, qaçmayın, qaçırdılar. Hüseyn deyir, gedin, qalırlar. Hüseynin səhabəsi ilə, İmam Hüseyn əleyhissalamın səhabəsi ilə Peyğəmbər səhabələr arasında fərq budur. Dəfələrlə təkid edir, gedin, qalırlar İmam Hüseynin yanında. Misli görünməmiş bir hadisə yaratmaq istəyir İmam Hüseyn. Ona görə bu mübarizədə bir zərrə boşluq olmamalıdır. Gülləri dərir, ən gözəlləri seçir. Görəndə zəiflər var, uzaqlaşdırır özündən. Hüseynə zahiri qələbə lazımdır. Hüseyn misli görünməmiş qiyamətə qədər tarixin gedişatına təsir qoyacaq bir hərəkat yaradır. Mən buna tam əminəm ki, Kərbəla başa düşülən vaxt bizim iki mühüm dəyərimiz var. Biri keçmişimizlə bağlıdır, biri gələcəyimizlə. Keçmişimizlə bağlı olan Kərbəladır, gələcəyimizlə bağlı olan İmam Zamanın quracağı, həmin o intizar fəlsəfəsidir. İntizar gələcəyə hesablanıb Kərbəla keçmişə. Bizim bu məktəbin iki ən dəyərli məfhum var bizlər üçün. Və Kərbəla İmam Zamanın gələcəkdə dünya çapında yaradacağı dövlətin çadır şəhərciyi şəklində bir nümunəsi idi. Bir dəfə tarixdə İmam Hüseyn göstərdi ki, bax İmam Zaman bunu Kərbəlada mənim qurduğum bu çadır şəhərciyini dünyaya bərqərar eləyəcək. Pərvanə kimi cəmaat yanındakılar onun başına dolanırdı. İmam Hüseyn belə bir əzəmətli iş görmək istəyir. Vilayət nədir, onu əməldə təsbit eləyir, sübut eləyir. Ona görə İmam Hüseyn bir-bir seçir. Özü də imamdır, insanşünasdır, bilir kimin ləyaqəti var. Qəribə insanları seçir. Vəhəb xristiyan dinində idi. Vəhəbin evinə özü gedir Kərbəla yolunda. Evinə gedir, qapını döyür, Vəhəb evdədir, dillər yoxdur. Deyir, deyərsiniz ki, sonuncu peyğəmbərin nəvəsi Hüseyn onu görmək istəyirdi. Vəhəb evə qayıdır, anası ona xəbər verir ki, belə bir insan gəlmişdi. Deyir, qaça-qaça gedir, yolda İmam Hüseynə çatır, o çatmağı ilə qoşulur İmam Hüseynə, həyat yoldaşı da gəlir, anası da gəlir. Vəhəb həmin adamdır ki, onun başını kəsib anasının qabağına atanda gün orta dedim. Deyir, biz Allah yolunda verdiyimiz qurbanı geri qəbul eləmirik. Hüseyn bunları seçir, xristiyan dinindədir, başqa dindədir, amma bilir ki, bunda ləyaqət var. İmam da ona görə bilir. Onun ləyaqətli olduğunu başa düşür, bilir və onu öz yoluna hidayət eləyir. İmam Hüseynin hərəkatı, İmam Hüseynin mübarizəsi və
fərqli bir mübarizədir. Bu mübarizə ilk növbədə insanı daxili zəncirlərdən azad edir. Daxili buxovlardan azad edir. İmam Hüseyn əleyhissalamın bu mübarizəsi bir sıra həyati suala cavab verir. Həyati əhəmiyyəti olan suala. Ən əsas suallardan da biri insan kimdir sualıdır. İmam Hüseyn insan kimdir göstərir. Və ləqəd kərrəmna bəni Adəm. Quran buyurur, biz insanı üstün elədi, kəramətli etdi, kəramətli qərar verdi. Və insanın kəraməti nədədir? Üstünlüyü nədədir? İnsanın azadlığındadır. Bu azadlıq nədir? İslam baxımından azadlıq insanın özünü yenmək, özünə qələbə çalmaq bacarığıdır. İnsan özünə qalib olmayınca azad ola bilməz. Özün nəfsinə qalib gəlməyincə azad ola bilməz. Hürdən danışdıq ilk günlərində Məhərrəmin. Bəlkə də təsadüf deyil. Allah elə bil hər şeyi nizamlayıb. Hürrün elə hürr adlanmağı. Hürr azad deməkdir. Elə bil ki, üst-üstə düşüb. Onun adı mahiyyətinə, məramına uyğun addır. Hürr azad insana deyirlər. Hür Yezid qoşununun ən şücayətli sərkərdələrindən biri idi. Hür çox bacarıqlı, istedadlı bir sərkərdə idi. Hürrün yaşı az idi, gənc idi. Hür müasir dillə desək perspektivli bir insan idi, gələcəyi var idi. Gələcəkdə onu vəzifələr, məqamlar gözləyirdi. Bu cavan yaşından artıq müəyyən məqamlar əldə eləmişdi. Qopmaq çətindir, elə bilməyin asandır. Qopmaq çətindir bütün bunlardan. Hüseyn onun vicdanını oyatdı. Hüseyn onun içində təlatüm yarattı. O qaldı seçim arasında. O qaldı seçim arasında. Bu seçim arasında qaldı və düşündü, dilləri bəzən bir an taleyi dəyişər. Hür bunun nümunəsidir. Hür düşündü, bu yana baxır şan, şöhrət, vəzifə, məqam, hörmət, izzət, bu yanda qan, şəhiddi, öldürülmək. Hür bu iki şeyin arasında qaldı. Özü də dedi ki, and olsun Allaha, özümü cənnətlə cəhənnəm arasında hiss eləyirəm. O haldakı gündə neçə dəfə özümüzü o halda hiss eləyirik. Amma çox həssas bir məqamdır. Hür zəncirləri qıra bildi, öz nəfsinin zəncirini qıra bildi. Ona görə azad oldu sözün həqiqi mənasında. Deyir, elə titriyirdi ki, sanki ən qorxulu düşmənlə qarşı qarşıyadı. Hürrün şücayətindən burada əsər əlamət qalmamışdı. Hürr titriyə-titriyə gedirdi İmam Hüseynə tərəf. Özdə başını aşağı salıb, xəcalətindən utanan halda. İmam Hüseyn onu uzaqdan görür, və qarşılayır və özü etiraf eləyir. Deyir, ağa, mən o kəsəm ki, İmam Hüseyn onsuz da bilir o kimdir. İmam Hüseyn onunla danışıb, söhbət eləyib, hürrü tanıyır. Amma etiraf eləyir, özündə bu cəsarəti tapır, adam səhvini etiraf eləsin. Deyir, ağa, mən o kəsəm ki, sizin yolunuzu bağladım. Yəni, bu hadisənin səbəbkarlarından biri də mənəm. Burada mən neçə gün o saxladı İmam Hüseyni mühasirədə. Təsəvvür eləyin. Bütün bunlardan sonra zənciri qıra bildi, qırdı və imam onu qəbul elədi. Bu da İmam Hüseynin kərəmi. Qəbul elədi və o getdi, amma atdan yerə düşəndə yəqin deyirdi ki, buracan da İmam Hüseynin lütfü mənə bəsdi. Məni qəbul elədi və məni meydana getməyimə izin verdi. Bəlkə də gözləmirdi. Özünə yəqin ki, deyirdi, bu da mənim üçün artıqdır. Amma İmam Hüseyn ağadır, imamdır və elə axıracanda özünə layiq davrandı. Gəldi, onun da başının üstünə, onun başını dizinin üstünə aldı. Onda bu sözü dedi, Əntəl hür, kəma səmmət ki, ummu kəhürrən. Sən azadsan, anan sənə gözəl ad seçib. Sən doğrudan da azad kişisən. Sən bugün azad oldun. İlk növbədə özün özündən azad oldun. Özün öz nəfsindən azad oldun. Bəzilərini özündən uzaqlaşdırır, bəzilərini cəzb eləyir.
İmam Hüseyin yardımcıdır. Bax, bu sözümə də xahiş edirəm, diqqət edin, çünki bizlə də əlaqəsi var. Nəfslə mübarizə aparmaq çətindir, bəli, çətindir. Amma Hüseyin gəlir, kömək eləyir bu nəfslə mübarizədə qələbə çalmağa. Necə kömək eləyir? Hüseynin elə bir cazibəsi var ki, elə bir nuraniyyəti var ki, imamların hamısına buna aid eləmək olar. İmam Hüseynə xüsusən elə bir nuraniyyəti var ki, onu görəndə artıq bihuş olursan və dünyaya qələbə çalmaq asan olur. İmam Hüseyn elə bir insandır ki, onu görmək kifayət idi ki, içində zərrə nur olan insan nəfsinə qələbə çalsın. Onun məhəbbəti köməkçi idi. Bir-bir seçir. Ona görə Quran deyir, Qulla əsəlikum əleyhi əcrən. Bu ayə Quranın möcüzəsidir. Kim sizdən soruşsa ki, niyə bura toplaşmışsınız? Deyin, Qulla əsəlikum əleyhi əcrən illəl məvəddətə fil qurba. Peyğəmbərinə Allah buyurur, de, dəvətimin əvəzində sizdən yalnız bir şey istəyirəm ki, mənim ailəmi sevəsiniz, mənim yaxınlarımı, əhli beytimi sevəsiniz. Niyə sevgiyə bu qədər önəm verilir? Çünki insan aşiq olanda onlara nəfsi məğlub eləmək asanlaşır. İmam Hüseyn həm dəvət eləyir, həm də kömək eləyir onlara. Özünü onlara göstərir, içində zərrə nur olan insana bəsdir Hüseyni görsün, o zaman dünyaya qələbə çalmaq asan olur. İmam Hüseyn bu işi görür. Zuhəyri necə dəvət eləyir? Zuhəyr tamam başqa cəbhənin adamıdır. Siyasi mənsubiyyətinə görə öz dövründə üçüncü xəlifənin adamı sayılır. Ona bağlı üçüncü xəlifə artıq dünyadan köçüb, amma onun tərəfdarlarından sayılır. Amma Hüseyn imamdır, bilir ki, Zuhəyr içində nur gəzdirir, sadəcə ortada qalıb. Deyir ki, bunların təsadüfən, Allahın da işləri qəribədir, təsadüfən karvanları bir hərəkət eləyir. Zuhəyr də görür İmam Hüseyn gedir, bu da başqa öz, nə məqsəd üçün gedir, mən bilmirəm. Ticarət səfəri olur, nə səfəri olur, bilmirəm. Özü də çox nüfuzlu adamdır Zuhəyr. Bütün dayanacaqlarda elə diyanır ki, İmam Hüseynlə qarşılaşmasın, görüşməkdən qaçır, ki, gözü gözünə dəyməsin. Qaçır, amma onun qaçmağı ilə dəyir. İmam Hüseyn müştəridir təmiz qəlblərə. O qaçır, imam yoluna davam eləyir. Bir yerdə, təsadüfən bir yerdə dayanırlar, bir mənzildə. O oturub çadırında yemək yiyir. İmam Hüseyn elçisini göndərir. Göndərir və deyir ki, Zuhəyri görmək istəyirəm. Elçi pərdəni çəkir, çadırın pərdəsini. Deyir ki, Hüseyn ibn Əli səni çağırır. Deyir, çox narahat olur. Çox narahat olur ki, mən bundan qaçırdım, bu da başıma gəldi. Tarixdə yazırlar ki, tikəni ağzına qoymaq istəyir, tikə əlində diyanır, baxır. Diyananda qonşu çadırdan xanımının səsi gəlir ki, Zuhəyr, Peyğəmbərin oğlu, Fatimənin oğlu, Hüseyn səni çağırır, diyanmısan? Utanmırsan sən? Hüseynin sənlə işi var, sən imtina edirsən, deyir, qoyur tikən yerə, yazırlar ki, çox könülsüz halda, ürək istəməyəndə bir işi görərsən, necə həvəssiz, elə həvəssiz gedir İmam Hüseynin xeyməsinə. Tarixə qaranlıqdır, ehtimallar deyirlər, amma tarixə qaranlıqdır, İmam Hüseynlə Zuhəyr nə danışdı, amma bir şey məlumdur ki, Zuhəyr oradan çıxanda üzündə sevinc əlaməti görünür. Bir qısa söhbət ərzində, o qısa müddət ərzində onun içində inqilab yaratdı, Hüseyn onu özünə tərəf, Allaha tərəf çəkə bildi. O qayıdır, gəlir, çadırını sökür, xanımına deyir ki, sağ ol, xudafiz, mən dayı Hüseynin kərvanına qoşuluram. Xanım deyir, məni də apar, tarixdə var ki, aparmır. Aparmır, onda gəlir, deyir, ağlaya-ağlaya deyir ki, mənim də bir payım oldu sənin hidayətində, səndən xahişim var qiyamət günündə, Peyğəmbər sənə şəfayət eləyəndə xanım Zəhradan xahiş elə, o da mənə şəfayət eləsin. Onu çəkir haqqa tərəf, Allaha tərəf.
Görürsen ki insanlar zerre kadar layaqeti olan insanlar, insanlığı ölmeyen adamlar İmam Hüseyin'i görmeyle artık nefsine qələbə çalıb azad olurlar. Zuhair bir məqama çatır ki, İmam Hüseyin meydanda tək qalanda neçə nəfəri çağırır, bir də Zuhair'i çağırır. Deyir, ay Zuhair, hardasan, qalx məni müdafiə elə. Belə bir məqama gəlir çatır. Ki, çox şücayətlə də döyüşür. Bir cinahın tərəfində Əbəlfəz ağa dayanırdısa, bir cinahda da Zuhair dayanırdı. Zuhair çox şücayətli və hörmətli bir şəxsiyyət idi. İmam Hüseyin yolunda canından keçir. Qəribə-qəribə adamları özünə çəkə bildi. Ömər Səd elçi göndərir, elçi olur da döyüşdə, məktub gətirir, söz gətirir. Əbəlfəz ağa ilə Həzrət Əli Əkbər dayanıb İmam Hüseynin çadırının qarşısında o gələn elçiyə deyirlər ki, qılıncı təhvil ver, sonra gir. Deyir, mən vermirəm təhvil. Çox köbut danışır, Əbəlfəz ağa onu uzaqlaşdırır. Deyir, çıx get. İcazən yoxdur İmam Hüseynlə görüşəsən. Görürlər, bunu qəbul eləmir, növbətçisini göndərir. Başqa birini seçir, göndərir. Düşmən qoşunundan elçidir, söz gətirir İmam Hüseynə. Tarixdə yazılıb, mötəbər hadisədir danışıram. Gəlir, dillə qılıncı çıxardacaqsan, deyir baş üstə. Ədəb göstərir. Daxil olur, görür İmam Hüseyn oturub. Ədəblə salam verir. Əssəlamu aleykə, ya Abə Abdillah. Salam verir, baxır İmam Hüseynin üzünə. Gözü düşür İmam Hüseynin gözünə. İmam baxır bu baxır, sükut söküb. İmam deyir, bilir axı düşmənin elçisidir. Nə sözüm var axır sözü dinən. Deyir, ağa, heç bir sözüm. Mən sənə düşmən deyiləm ki. Mən heç bir sözüm yoxdur. Mən də bugündən səndənəm. Bir dənə baxış kifayət edir. Söz olmur aralarında. Baxır, bir dənə ədəb göstərir. Doğrudan da adamdan çox şey tələb olunmurmuş. Bunlar gör nə qədər rəzil insan idi ki, Hüseyn onları oyada bilmədi. Bir dənə ədəb göstərmək kifayət idi. İmam Hüseynə ədəb göstərir, əvəzin alır. Azad olur. Və qoşulur İmam Hüseynə və şəhid olur. Onlar elçi göndərmişdilər. Sözünü İmam Hüseynə çatdırsın. Bu İmam Hüseynə qoşulur və şəhadət zirvəsinə çatır. Bir baxışı kifayətdir. İmam Hüseynin gözü elə belə göz deyil. O gözə baxırsan, hərarətdir, eşqdir, məhəbbətdir başdan ayağa. O göz o qərib baxışlarına baxır və məftun olur İmam Hüseynə. Aşıq olur İmam Hüseynə və öz yolundan qayıdır, keçir İmam Hüseyn əleyhissalama tərəf. Sözümü yekunlaşdırıram. Bugün çox danışmaq lazım deyil. Əzadarlıq gecəsidir. Və bu insanlardır, bu mən içində olan o mənə qələbə çalmış insanlardır. Ki bunların hərəkatında zərrə qədər mənəmçiliyin o üfunətli qoxusu yox idi. Hər hansı bir işə mən qarışdı, üzvü çevir get. İnsanı çəkə bilməz, mümkün deyil. Hansı bir mübarizəyə bir iğnənin ucu qədər mənafə qarışdı, o mənafəyin pis qoxusu var. İnsanın mənəvi gözü görür, mənəvi qulağı eşidir. Heç insan bilməsə də o onu çəkə bilmir. Bu mübarizə bizi niyə görə cəzb eləyir? Biz 10 gündür bu qapıda avarayıq. Mən çox iftixar edirəm özümə ki, 18, hətta deyərəm körpə az yaşlarımdan İmam Hüseyn əleyhissalamın məhəbbəti öz ünvanıma deyirəm, ürəyimə daxil olub. Siz də elə. Bu bizim üçün Allahın bir inayətidir, Allahın bir lütfüdür. Ki biz bu qapıda yox, bu qapıda olan əminamanlıqdadır. Misbahul huda, Hüseyn bu peyğəmbər sözüdür, innəl Hüseyn misbahul huda, yəni hidayət çırağıdır. Yəni göstərir kim hidayət olub ya yox. Bu bir çırağdır ki, onun işığında olanlar hidayət olunmuşlardı, hidayəti tapmışlardı. Şükür olsun Allaha, biz bu qapıda olduq bu ildə, hələ məhərrəm qutarmır, indi başlayır. Dünyanın hər yerində qeyd olundu. Mümkün qədər mən bəzi günlər izləyirdim. Adamın ürəyi fərəhlə dolur o mərasimləri görəndə. Doğrudan da Hüseyn təmizləri seçir, çəkir özünə tərəf. Hər yerdə bu hadisə əzəmətlə qeyd olundu. Azərbaycandakı kimi növbəti il bizim xalqımız sübut elədi ki, Əhl-i Beytə bağlı bir xalqdır.
Cəmiyyətin Əhl-i Beytə nə qədər bağlı olub olmaması Məhərrəmdə bilinir, dost da baxır, düşmən də. Bu ildə bu sınaqdan çıxdıq. Hər yerdə mən baxırdım, bu məsciddə də, başqa yerlərdə də böyük bir izdiham yaşanırdı. Bu Allahın bizim xalqa verdiyi xüsusi inayətdir. Bizim xalqımızın bir çox fəzilətləri var ki, onlardan biri də Əhl-i Beyt məhəbbətidir. Bu məhəbbəti ağır sınaqlardan çıxartmışıq biz, bugünə gətirib çıxartmışıq. Bugün də görürsünüz, kənardan nə qədər təsirlər var ki, bu məhəbbətdən məhrum eləsinlər bizi. Heç bir vasitədən də çəkinmirlər. Nə qədər müxtəlif vasitələrlə can atırlar ki, bu məhəbbətdən bizi məhrum eləsinlər. Çünki bir xalq Hüseyni itirdisə də heç nəyə qalmır. Əhl-i Beyti itirdisə heç nəyə qalmır. Əlhamdülillah, bu ildə bu hadisəni qeyd elədi. Yağışlı havadır, mən baxıram adamın gözü dolur. Cavan uşaqlar, axsaqqallar, qadınlar yağışın altında saatla dayandılar. Bizi dinlədilər, əzadarlıqda iştirak elədilər. Bugün Aşura günü də bir sınaq idi Allah tərəfindən. Amma nə yağış, nə qar, illərlə bu şeylər olub bu mane ola bilməyib bu əzadarlığa. Bu Hüseynin möcüzəsidir, Allahın Hüseynə verdiyi xüsusi inayətdir. Mən deyərəm, dünyada insanların könüllü özünün keçirdiyi ən əzəmətli tədbirlərdir, ən izdihamlı tədbirlərdir. İnsanlar ildə bir gün fədakarlıq eləyir heç olmasa. İldə bir gün insanlar görürsən, həyətində süfrə açır, qapısında ehsan paylayır. Dükanlarda yazırdılar, mən baxdım, yazıb ki, çörək İmam Hüseyn ehsanıdır. Bunlar gözəlliyidir, bu gözəllik səhnələridir. Bizə bu lazımdır bugün. Çox vacib lazımdır. Və bunu İmam Hüseyn əleyhissalam yaradır. Hərdən bu əzadarlığın əleyhinə danışanları mən anlaya bilmirəm. Qərəzlidirlərsə heç qərəzli olmayanları anlaya bilmirəm ki, bu başdan ayağa gözəlliyidir. Buna sadəcə diqqətlə baxmaq lazımdır. İmam Hüseyn əleyhissalamın bu əzadarlığı növbəti dəfə fürsət idi bizə. Sizin hamınıza təşəkkür edirəm. Məndən təşəkkür gözləmirsiniz. Mən kiməm ki, sizə təşəkkür edeyim. Amma özümə borc bilirəm ki, bu neçə günü gəldiniz və bu məclisləri boş qoymadınız. Bunun inşallah əvəzini görəcəksiniz. Amma mən bilirəm ki, siz əvəz üçün eləmədiniz bunu. Evdən çıxanda inanmıram kimsə bunu deyir, mən gedim ki, mənə nəsə versinlər. Bu bir cazibədir, çəkib gətirir. Həqiqətən belədir. Mən nəyəsə şişirdirəmsə deyin, bu bir cazibədir, insanı çəkir, aparır. Özündən aslı olmayaraq, çəkir özünə tərəf. Və bu növbəti fürsət idi. İmam Hüseyn bizə də tərəf gəldi. Necə öz qoşunu ilə gedirdi, layiqləri cəzb eləyirdi. Biz də hür kimi gedək İmam Hüseynin qapısına deyək, mənim ləyaqətim yoxdur, mən günahkaram, amma məni qapından qovma. Yenə də Əli Əsğərini götürüb, Rüqəyyəsinin əlindən tutub, Zeynəbinin əlindən tutub, bizim qəlbimizə tərəf hərəkət elədi İmam Hüseynin karvanı. Açaq ürək qapılarımızı İmam Hüseynin üzünə və imkan verək o mübarək nəzərləri ilə bizi də azad eləsin. Azad eləsin, azad yaşayaq görək ki, nəfsdən azad olub yaşamaq nə qədər xoşdur, nə qədər ləzzətlidir. Doğrudan da insan üçün heç bir şeylə əvəz olunmayan bir neymətdir. Şam-ı qəribandı. Xanım Zəhranın adını çəkmək istəyirəm. Həzrəti Zəhra üçün çox ağır gecədir. Mən rəvayətlərdə oxumuşam, deyir, neçə yerdə Həzrəti Zeynəb deyir, anam Zəhranı gördüm. Kərbəlanın müxtəlif mərhələlərində. Keçən ildə demişdim, Şam-ı qəribanda bəzən göz yaşı quruyur, mən bilmirəm. Ağlamaq da bir rəhmətdir. Ağlamaq da bir neymətdir, göz yaşı tökmək bir neymətdir. Məcburdur, insanı ağlamağa məcbur eləmək olmaz. Kim ağlaya bilir, ağlasın, lap yaxşıdır. Ağlaya bilməyəndə kədərlənsin, səsin qoşsun ağlayanların səsinə. Desə yerdə deyir, anam Zəhranı gördüm.
Onun naləsini eşitdim, xanım Zeynəb deyir. Gəlirdi, Hüseyninə ağlayırdı, əza saxlayırdı. Hüseynim vay, Hüseynim vay səsi gəlirdi xanım Zəhranın, xanım Zeynəbin qulağına. Elə bəlkə bu saatlar idi ki, Hüseynin çadırlarına od vurublar. Bəlkə bu saatlardır ki, İmam Hüseynin o yetim qızlarını at qabağında qaçırdılar. Atların qabağında qaçırdılar. Qorxulu mənzərədir, ağır mənzərədir. Hamı şəhid olub, qızların fəryadı yayılıb Kərbəla çölünə. Biri atasını çağırır, biri əmisini çağırır. Mən deyirəm, kəş olaydıq Kərbəlada xanım Zeynəbə köməkliyə eləyərdi. Xanım Zeynəb indi tək qalıb. Bir-bir uşaqları sakit eləyərdi. Uşaqların əlindən tutardıq. Zeynəb qalıb neynəsin, uşaqları yığır çadıra, düşmən hücum eləyir. Çadıra od vururlar, gəlir İmam Səccad əleyhissalama deyir, ağacan, ay mənim qardaşımın balası, xeyməni yandırırlar, nə deyirsən, oturaq içində yanaq, yoxsa çıxaq, İmam deyir, qaçın, çıxın xeymələrdən. Hamısı qaçırlar, hərəsi bir tərəfə qaçır. Od tutub yanır paltarları Hüseynin balalarının, Peyğəmbər əhl-i beytinin. Bir nəfər deyir, gördüm bir balaca qızın ətəyi yanır. Öz-özümə dedim, gedim bunun odunu söndürüm, ətəyini söndürüm. Yaxınlaşanda gördüm, əlin apardı, qoydu başına. Ya şeyx, mən yorulmuşam. Vurma məni. Görür ki, kim ona yaxınlaşır, qamçı çıxardır. Deyir, qızım, qorxma, vurmayacağım. Gəlmişəm, ətəyibin odun söndürüm. Gəlmişəm, ətəyibin odun söndürüm. Deyir, odun söndürdüm, dedi, ya şeyx, mən susuzam, yanıram. Deyir, su çıxartdım, verdim ona. Gördüm, suyu götürdü, gedir çadırdakı balaca bacısına versin. Deyir, dedim, qızım, qorxma, day, sunun, su qadağan olunmayıb, hamı su içəcək. Deyir, mən bu sözü deyəndə gördüm, su qabı əlində gedir qətligaha tərəf. Gəldim, görüm bu qız hara gedir, su vermişəm, su içmir, hey ora gedir, hey bura gedir. Gəldim, dalıcan gördüm, gəldi atasının cənazəsinə tərəf. Baxdı Hüseynin o başsız bədəninə, ata ya Hüseyn, sənə su gətirmişəm. O qızlardan biri düşüb qalıb çöldə, şair təxəyyülüdür, amma nə gözəl canlandırıb. O ki, dedim, Zəhra neçə yerdə gəlib Kərbəlaya, şair təxəyyüldür. Bunu mən şeirin oxumuram, amma çox gözəl təsvir eləyib. Deyir, karvan getdi, o qız düşdü qaldı çöldə. Birdən ayıldı karvan gedib, sağa sola neçə yol, əmmə əmmə səslədi qaçdı. Bibisini çağırdı, səsinə olmadı səs, öz səsin eşitdi o çöldə. Heç kəs səsinə səs verən olmadı. Kəsildi çarə, o yorğun bala yol üstə oturdu. Oturdu, üzün dolandırdı Mədinənin yoluna. Əli Əkbəri çağırdı, hayandasan Əli, istəyilin oldu çöllər əsiri. Qardaş, adamsız qalmışam bu qorxulu çöldə. Şair yazır, Fatimə cənnətdə qalanmədi, gəlib o xırda qızım başını diz üstünə aldı, qızım ağlama.
Qorxma səni bu çöldə tək qoymaram. Qorxma səni tənha qoymaram. Deyir, başına sığal çəkir, uşağı aram eləyir, üzü görsəndi. Fatimə baxdı, ağladı, gözəl bala. De görüm, kim vurub üzü vəsilini? Üzün niyə göyərib? Deyir, uşaq öz-özünə deyir, Allah bu qorxulu çöldə bu kimdir bu xanım gəldi məni aldı qucağına. Tanımıram, vəli bu çağırır məni öz adımdan, rüqəyyə ağlama. Gözəldi gözləri, eynən bibimə bənzəri vardı. Elə bu xanım mənim bibim Zeynəbə oxşayır. Bəlkə huridir, mələkdir. Yox, bu huri deyil, mələk deyil. Əgər bu huru mələkdir, niyə qara geyinib? Bəs niyə əza paltarı geyinib, əza libası geyinib? Qərib atamın adın əzbər eləyibdi dilində. Elə hey başıma sığal çəkir, deyir məzlum Hüseynim vay. Qərib Hüseynim vay. Deyir, uşaq ürəkləndi, dedi, xanım, biz Peyğəmbər ailəsi. Çox sağ ol, məni bu çöldə tək qoymadınız. Gərək sənə bir mükafat verərdim bu yaxşılığa görə, amma bağışda nə sırğam var, nə qolbağım var, hər şeyimi qarət eləyiblər. Xanım, icazə verirsən səndən bir söz soruşum. Mənim sənə sualım var, icazə verirsən soruşum. Xanım, mən ağlayıram, atamın başını vurublar cidaya. Mənim atamın başını kəsib niziyə vurublar, mən ona görə ağlayıram. Xanım, səndən sualım budur, sənin ölübdü kimin? Sən niyə belə yana-yana ağlayırsan? Burada Fatimə dilə gəldi, cavab verdi mənə, Fatimə deyərlər əzizim. Nənəm Fatiməyəm, ay bala. Gördüm, əvvəl bibindən şikayət elədim. Bibindən etmə qilayə, qızım, bibindən nə çarə? Zeynəbdən şikayət elədim. Zeynəbin nə çarəsi var? Onu qolu bağlı apardılar. Bunu deyəndə o uşaq üzün dolandırdı Şamın yoluna. Gedən yollar və ürəyi yaralı balon qurban ay bibi. Bibi, gəldim ki, olam qafiləyi qəm sorağında. Açdım gözümü bu gecənin qəmli çağında, gördüm özümü bir xanım övrət qucağında, zülfü ağ idi məcəri qara üzü nili, dəymişdi bu biçariyə də mən kimi sili. Deyəsən bunu da vurmuşdular. Pəhlusinə qoymuşdu əlin əşkinələrdi, bir əlin qoymuşdu belinə. Hər ləhzə oğul vay deyib ağlardı, mələrdi, odlu nəfəsindən atamın ətri gələrdi. Bir oxşamadı, lan tanıdım Suzi dilindən, bildim ki nənəm Fatimədir, öptüm əlindən. Bibi, bəxtim mənə yar oldu, fələk qoymadı amma. Bir bikəs nənəm gəldi mənim dadıma yetdi, zəcrin səsini aldı, o da bilməm hara getdi. İnsanandı verirəm o qolu bağlı balon xanım Rüqəyyənin hörmətinə. Sən balaları çox istəyirdin, sənə and verirəm balalarımın bu gecə atavay nalələrinə, ağa nəzər elə bu məclisə. Biz sizin qapıdan başqa qapı tanımırıq, bu qapıdan qovsam da heç yana gedən deyiləm, heç yana gedən deyilik. Ağa, o qanını gözlərini dolandır bu məclisə nəzər elə. Bizim də sənin nəzərə ehtiyacımız var. Biz də istəyirik hür kimi bir baxışınla bizi dəyişəsən. Özümüz bacarmırıq. İmam Səccad deyir, bu qızı bibim Şamda dəfn elədi. Xarabanın içində dəfn elədi. Elə ağlayırdı Zeynəb. Qəssalə gəldi, qusul verən gəldi, gördü bütün bədəni yara içindədir, qamçıların yeridir.
Deyir, bibim ağlaya-ağlaya apardı, qoydu o balaca kızı qəbirə. Baxdım, gördüm, bibim qəbirdən ayrılmır. Dedi, icazə verim, qəbir özüm düşüm. Hüseynin əmanətidir, özüm təhvil verim Hüseynə. Qoydu qəbrə, düşdü qəbrin içinə. Biz gözlədik, gördüm, bibim çıxmır. Əldi, görüm, bibim qəbirdə neynir. Gördük, üzün qoyub o balanın üzünə. Elə hey deyir, ay, şimrin əlində yorulan balan. Ay, qamçılar altında yorulan balan. Xanım Rüqəyyə yas tutanda bir nəfər olmadı gəlsin yasına. Şamın xanımları gəlib əl çalırdılar. Mən son sözümü deyirəm. Mən xanım Zeynəbi bura dəvət edirəm bu məclisə. Mən dəvət edirəm İmam Hüseyni bu məclisə, İmam Zamanı bu məclisə. Xanım Zeynəbə deyirəm, xanım sən Rüqəyyəni dəfn eləyəndə bir nəfər yasına gələn olmadı. Gəl bax bu məclisə, gör Rüqəyyənin nə qədər ağlayanı var. Ələ lənətullah ələl qəvmi zalimin, la havlə və la quvvətə illə billah əl aliyyil azim. Səlam ola o çuxur yerdə xəzdə can ağama. Salam ola bədəni oxlara nişan ağamaya. İmam Hüseynə buradan bir gözəl salam verəcəm. Hamımızın dilindən inşallah. Salam ola o çuxur yerdə xəstə can ağamaya. Salam ola bədəni oxlara nişan ağamayın. Salam şimrin əlində qalan yaralı başayın. Salam şimrin əlində qalan yaralı başa, ya, ya. O halda xeymələrə nagiran baxan ağama, ya. Salam qətli cəhə xeymədən oruz gedənə, ya, ya. Salam ola orucun axşam açmayan ağam, ay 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 ay. Salam ola ağamın qorxuşan balalarına, ay ay ay. Gecə o xeymə dalında tikan yolan ağam, ay ay. Salam ola o ələ sarban əlində qalıb. La ilahe illallah, salam ola o ələ. Bu gecənin sözüdür, sarban əlində qalıb. Bir ömür dut çörəyi sarban yeyən ağama, elə bu vaxtın sözüdür. İmam Hüseyni şəhid eliblər, başın cəziblər daldan. Tamam yar ənsar hamı qətli cəhdə, başsız bədənlər hamı şəhid olublar, hamı qarət eliblər onları. Amma Bəcdəl adında bir zalim hələ bu vaxtlar idi, gəldi girdi qətli caha. Belə baxdı o şəhid olanlara, istədi bir şey qarət eləyə, amma bir şey tapmadı. Gəldi gəldi bir-bir cənazələrə baxır, başsız cənazələrdir. Amma gəldi
yakınlaştı, gördü İmam Hüseyin'di. Gördü ağanın fəqət əlində bir dənə üzüyü var. Ağanın bir dənə üzüyü qalıb. Nə qədər elədi o üzüyü çıxarda çıxarda bilmədi. Ya Allah, ya Allah, ya İmam-ı Zaman məni bu rozəmdə bağışla. Üzüyü nə qədər istədi çıxarda çıxarda bilmədi. Axtardı qətli cahi, bir dənə qılınc qabdı. Neylədi, nə rəhmə gəldi, nə dəsti xəyanət yəzdi. Şəhidi bir kəfənin xırda barmağı gəzdi. Keşiğin hanım Zeynep Cəci elə gördü. Uzaqdan bir atlı gəlir. Dedi gələn gəlmə, yorulmuşuq, talanmışuq. Gördü o atlı yenə gəlir. Dedi gələn gəlmə, qardaşlarım ölüb. Day bir şeyimiz yoxdur, qarət elə. Gördü gələn yenə gəlir, dedi gələn gəlmə, əgər biraz da yaxın gəlsən, üzümü tutacam Nəcəfə tərəf, bir dəfə zəzləyəcəm ata ya Əli, ata ya Əli. Elə bunu deyəndə gördü o gələn, dedi qızım ağlama, mən atan Əliyəm, qızım gəlməyəcəm kömək və bala. Sen can
ataya hayam değdim, hayam değdi de. Gel kardeş aman di, Şam'ı geriban di. Gel kardeş aman di, Şam'ı geriban di. Ey yâri Zeynep, salâri Zeynep. Ey yâri Zeynep, salâri. Mene bak, mene bak, mene bak. Zeynep, gel kardeş, aman de. Mene bak, gel kardeş, aman de. Şam'ı gariban de. Şam'ı gariban de. Ey yâri Zeynep, mene bak, salâri Zeynep. Ey yâri Zeynep, salâri Zeynep. Ellerim doğrandı, heymeler odlandı. Ey yâri Zeynep, cevap, salâri Zeynep. Ey yâri Zeynep, salâri Zeynep. Bu cevap olmadı ha. Ey ya bir de deyin, ucadan deyin. Ey yâri Zeynep, salâri Zeynep. Gel kardeş aman di. Yani düz bu. Gel kardeş aman di. Şam'ı gariban di. Şam'ı gariban di. Yâri Zeynep, ağır vursun yani. Salâri Zeynep. Ey yâri Zeynep, salâri Zeynep. Ellerim doğrandı, ellerim doğrandı. Heymeler odlandı. Ey yâri Zeynep, salâri Zeynep. Ey yâri Zeynep, salâri Zeynep. Salâri Zeynep. Zaten de yani. Ey yâri Zeynep. Muhabbetle diyorsa kurban. Salâri. Bilirim yorulursa ama eşkilem de. Ey yâri sen rahat yatıpsan, kanı vefatıpsan. Sen rahat yatıpsan, kanı vefatıpsan. Bacıvi atıpsan, sol dey saraldı. Gülzari Zeynep. Ey yâri Zeynep, salâri Zeynep. Salâri Zeynep. Ay maşallah. Ey yâri Zeynep, salâri Zeynep. Salâri Zeynep. Elim bâbri düşlüler meydana, elim baddi
düşdüler meydana, yatıblar yan yana, baştan dağıldı Ensar-ı Zeynep. Ey yâri Zeynep, Zeynep, ey yâri Zeynep. Ay sesime kurba, Salar-ı Zeynep. Bir de bundan da güzel. Ey yâri Zeynep, Salar-ı Zeynep. Seslere kahrani, görsün bu böhrani. Seslerem zahrani, görsün bu böhrani. Sen bil anam cani, gel ey mahremi. Esrar-ı Zeynep, ey yâri Zeynep. Salar-ı Zeynep, ey yâri Zeynep. Salar-ı Zeynep. Aç kollarını bir yanan heybem, bir yanan heymeden. Kızlarım gemzeden, kızlarım gemzeden. Var dağın sinede, yok bir kes olsun gamhari Zeynep, ey yâri Zeynep. Ses ve Salar-ı Zeynep, ey yâri Zeynep. Salar-ı Zeynep. Bir de denen ama uzadan denen. Ey yâri Zeynep. Ey dinin kurbanı, ey dinin kurbanı, derdimin dermanı, derdimin dermanı. Gel ohi Kur'an'ı, gün taş solubdi ruhsar-ı Zeynep. Salar-ı Zeynep, Salar-ı Zeynep, ey yâri Zeynep. Salar-ı Zeynep, ey yâri Zeynep. Salar-ı Zeynep. Bana bak. Dur anan efkana gelip Hüseyin'im, Hüseyin'im. Dur anan efkana gelip Hüseyin'im, Hüseyin'im. Şam-ı garibana gelip Hüseyin'im, Hüseyin'im. Dur anan efkana gelip Hüseyin'im. Dur aman afgana gelin Hüseyin, Hüseyin. Şam-ı garibana gelin Hüseyin, Hüseyin. Dur aman afgana gelin Hüseyin, Hüseyin. Dur aman afgana gelin Hüseyin, Hüseyin. Dur aman afgana gelin senden olup binalan yüreğim. Roşen ile bezmi tuşem suzan kuruzan. Yanmağa pervane gelip Hüseyin, Hüseyin. Anan ef sana gelip Hüseyin, Hüseyin.
xana gəlib. Dur anam əfxanə gəlib. Hüseynim Şamı qəribanə gəlib. Şamı qəribanə gəlib. Hüseynim Hüseynim Məqtəlivi gəzdim əlim Dəməcər mükəddər Ağladım ağlaşdı oha Ləyiksər mələylər Ondan gördüm kəfən əldə müstər Peyəmbər dəfni şəhidanə gəlib Hüseynim, Hüseynim Dur anan əfxanə gəlib Hüseynim, Hüseynim Ay maşallah Dur anan Şam-ı qəribanə gəlib Hüseynim Şam-ı qəribanə gəlib Hüseynim, Hüseynim Ey başı xaç əzdəriniz Dətənsiz, bədənsiz Peykəri qodali dəpi Rəhənsiz, kəfənsiz Fatimə bülbülləri qaldı sənsiz Çəmənsiz, hər biri bir yanə gəlir Hüseynim, Hüseynim Dur anamə Anə gəlir Hüseynim, Hüseynim Dur anamə Anə gəlir Hüseynim, Hüseynim Şam-ı qəribanə gəlir Hüseynim, Hüseynim Sozanda yatıb qonaqlar, uşaqlar Nazlı rüqəyən sənidir Dədağlar, soraqlar Dərdü və o Dərdə odur danə gəlib Hüseynim, Hüseynim Dur anam əfxanə gəlib Hüseynim, Hüseynim Şam-ı qəribanə gəlib Hüseynim, Hüseynim Yaralarım axar qanım Edər gülləri meydani Bacım qurban başın hani Hüseynim vay, Hüseynim vay Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Saç ver ucadan. Hüseynim vay, Hüseynim vay, Hüseynim vay. Hani ol pirəhən qardaş Hüseynim vay, Hüseynim vay Hüseynim vay, Hüseynim vay Hüseynim vay, Hüseynim vay Hüseynim vay, Hüseynim vay Oh, yeah.
ağlasın Zeynep. Getirem mağazı erşe, sinen görem dönüb erşe. Ayağ derdi salıb nakşe, Hüseyin'im vay, Hüseyin'im vay. Səsləri deyəcəm, ağa məbəlfəz Sən ki yıxıldın, evi yıxıldı Sən ki yıxıldın, evi yıxıldı
Abelfaz Mola Abelfaz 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 Mola Abelfaz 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 Mola Abelfaz Golsuz Abelfaz Lünatayası var Golsuz Abelfaz Lünatayası var Serv kimi kâmet eden ağzı var Serv kimi kâmet eden ağzı var Hansı güruhun bile molası var Şiyelerin Hazreti Abbas'ı var Hansı güruhun bile molası var Şiyelerin Hazreti Abbas'ı var Hansı ayın buzur tezellası var Hansı ayın buzur tezellası var Şiyelerin Hazreti Abbas'ı var Şiyelerin Kulağız, kulağız, kulağız Hansı behiştin bela tubası var Hansı behiştin bela tubası var Şiyelerin Hazreti Abbas'ı var Şiyelerin Hazreti Abbas'ı var Kulağız, kulağız Hansı semanın bela İsa'sı var Hansı semanın bela İsa'sı var Şiyelerin Hazreti Abbas'ı var Şiyelerin Hazreti Hansı kitabın bela molası var Aç kollarını Ya Zehra Hansı kitabın bela molası var Şiyelerin Hazreti Abbas'ı var Şiyelerin Hazreti Abbas'ı var Hansı şehidin bela oğası var Bah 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 Ay maşallah Hansı şehidin bela oğası var Şiyelerin Hazreti Abbas'ı var Şiyelerin Hazreti Abbas'ı var Hansı mühibbin bela soda Abelfaz Mola Abelfaz Mah Dilara Abelfaz Mah Dilara Abelfaz Aziz Zehra Hüseyin vay Hüseyin vay
Hüseyin var, Hüseyin var, Hüseyin. Aç kollarım, aç kollarım, sana kurban. Hüseyin var, Hüseyin var. Her yerde sen uzadan denen Hüseyin. Ha aşkına. Hüseyin var, Hüseyin var, Hüseyin. İnteme ay Hüseyin. Hüseyin var, Hüseyin var, Hüseyin var, Hüseyin var, Hüseyin var. Ses ver! Hüseyin var, Hüseyin. Bir de uzadan denen Hüseyin var, Hüseyin var, Hüseyin var. Ebelfaz, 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 Ebelfaz. Ya Zeynep sensin, ya Zeynep sensin, ya Zeynep sensin, ya Zeynep, ya Zeynep, ya Zeynep, ya Zeynep, ya Zeynep, ya Zeynep sensin, ya Zeynep, ya Zeynep, ya Zeynep. Now Zeynep, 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 now Zeynep. Ya Zahra, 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 ya Zahra. Ya Zahra, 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 Ya Z
Hüseyin, Hüseyin, ya Zehra! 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 Ey büyük kefen! Ey büyük kefen! Hüseyin var! Şam'a gider! Şam'a gider! Garip ola! Susuz ola! Hüseyin Behiş'in ağası, Hüseyin Diçabe Safası, gör kimin yasındasın, gör neçə gündür kimə Hüseyin vay deyirsən. Hüseyin Behiş'in ağası, Hüseyin Diçabe Safası, başımda var gecə gündüz, hava çar bu balası, elə ürəyimi silkər balanı. Qoy bir də deyim bunu da. Başımda var gecə gündüz, havayı çar bu balası, bu qəlbi da Hüseyinə ağlaram Allah, bu qəlbi dağlaram Allah, Hüseyinə ağlaram Allah. Məndən brozəni istəyiblər, fəqət iki dəqiqə xulus niyyətlə onlar ki Kərbəla istəyirlər. İnşallah ürəyəvi ilə Şam-ı Qəriban gecəsi zəvvar olaq İmam-ı Seydin o altı gülşəli qəbrinə. Elə bil Kərbəla dəzən, elə bil dayanmısan beynol hərəmində. Mən də sənə burazən oxuyuram, vardı başımda ya Hüseyin, havayı beynol hərəmin, salar behişli adımın.
Safayı beynul haramin Görmemişem behicdi men Menzelatin eşitmişem Yoxdu behicde hazetim Neyrem behicdi kerbu belaya gitmişem Mən ki behicd ağasla Ərzə iradə edmicəm Yana yana demişəm Zeynəb ay Ax Mən ki behicd ağasla Ərzə iradə etmişəm Kəndimə gəl behicddən Bəhayi beynul hərəmin Təllə çıxan da ağladım Nalə mənə rəvi yedi Rəhbər çarvan dedi Bu təli Zeynəbi yedi Nalə səsi gəlir o da Zümzümeyi rüqəyyəd xanımın Axtarlaş yanəsi Humayi beynul hərəmin Diqqətin olsa gözəlir Xeymələri yanan yeri Ax Aman, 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 aman Aman, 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 aman Aman, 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 aman Diqqətin olsa gözəlir Xeymələr yalan yeri Şibhi peyəmbər əcbəri Peçəri doğraman yeri Ağacan bilirəm yorğunsan özündə Yaymam zamanımı gözündən iraq İmam zaman əzğərin oğlana yeri Lay lay balam Lay lay balam Lay lay balam Lay lay balam Biz qədəm Köyü məhəbbətdən kənara qoymalıq Fəli təbliğatı suata nəfəs var uymaruq Hamı bilsin şahı məzlumin məhərrəmdə qərasın soymaruq Doysan məcbul neylisindən biz Hüseyindən doymaruq İndi əllərdə qalxız göyə əmmə yücibul mostar rəyda و یکشف الصو اما یجیبون مصدر ازاد و یکشف الصو بیده دنم زدان اما یجیبون مصدر ازاد و یکشف الصو یا الله یا الله الجویا الجویا یا الله یا الله یا هر یه بسن اللر رو دارم قربان آم الله یا الله یا رحمان یا رحیم یا مقلب القلوب ثبت قلوبنا على دينك الله برور Seyyid Peyman dedi, əl üzü qaldırın, hədis yadıma düşdü, buyurur, kim dua eləyəndə əlini qaldırar, mən əlini əli boş qaytarmağa həya eləyərəm, utanaram. Bu gecə Şami Qaribandı, biz neçə gecədir İmam Hüseyn qafısındayıq, hacətimiz var, dərdimiz var. Məndən çox xahiş eləyiblər, dua istəyiblər, hərənin bir dərdi var, Allah özü xəbərdardır, amma Allah xoş deyir, əlimizi onun dərgahına qaldıraq, dua eləyək. İlahi sənə and verirəm Hüseynüə, əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi bağışlayın.
başlamamış bizi bu dünyadan aparma. İlahi bu aşuranı, bu məhərrəmi bize ahir aşura qərar vermə. İlahi məhərrəm ayının feyzindən bizi bir nəsib eləmə. İlahi bir məclisdə iştirak eləyənlərin nə dərdləri var, nə hacətləri var. Səni and verirəm xanım Zeynəbim bu gecə qardaş vay nalələrinə. Hamımızın hacətlərimizi rəva elə. İlahi bizi bu gecə öz evindən əli boşna ümid yola salma. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Allah xəstələrimizə, xüsusən nəzərdə olan xəstələrə şifayı acil mərhəmət elə. Ölənlərimizi, xüsusən valideynlərimizi qəriq rəhmət elə. Xalqımızı, millətimizi öz istədiyin yola hidayət elə. Onlar ki, istəyir bu xalqı sənin yolundan, Hüseynin yolundan, Əhl-i Beytin yolundan ayırsınlar. Biz onların şərrindən hifz elə. Dünyanın hər yerində müsəlmanların qanın tökənlərə lənət elə. İşğal altında olan Qarabağımızı, mübarək torpaqlarımızı düşmən tapdağından azad elə. Bu torpaqların azadlığı üçün canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Torpaqlarımızın azadlığı, torpaqlarımızın keşiyində dayanan əskərlərimizi yerin göyün bəlasından hifz elə. İlahi dünyada İmam Hüseyin ağanın Kərbəlasının ziyarətindən, qiyamətdə şəfaətindən bizi bir nəsib eləmə. İlahi bu naqis, naqabil, kiçik əzadarlığımızı, naqabil əməllərimizi öz böyüklüyü və layiq şəkildə bizdən qəbul elə. İlahi övladlarımızdan, nəslimizdən, Əhl-i Beyt düşməni, Hüseyn düşməni qərar vermə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. Allah bizi şeytan, nəfsi əmmara şərrindən hifz elə. Ömrümüzün axırına can bizə halal, biminnət, ruzu mərhəmət elə. Allah bu əllər ki, sənin dərgahıva uzandı, namərd qabağında açdırma. İmam Zaman ağanın mübarək olan qəlbin bizdən razı və xoşnud elə. Qağamızın zuhurun tez elə.